Ada Universitetində Mədəniyyət Nazirliyinin kommunikasiya meneceri mövzusunda təlimində ATV-də yayımlanan ən populyar layihələrdən biri barədə danışılıb. Mövzunun seçilməsi, işlənməsi, müsahiblərin tapılması, faktların incələnməsi və bütün bunlar vasitəsilə daşı daş üstə qalmayan Ağdamın mədəni tarixi irsinin araşdırılması və Qarabağ adətlərinin yaşadılmasına nümunə kimi məhz Ağdam və Mən layihəsi seçilib. Sənədli publisistik filmlər layihəsinin müəllifi, əməkdar jurnalist Səadət Məmmədova təlim iştirakçılarına Ağdamda çəkilişlər zamanı qarşılaşdığı erməni vəhşiliklərindən, şəhərin işğal zamanı tarixi mədəni abidələrinin amansızcasına məhv edilməsindən, insanların yarımçıq qalmış xatirələrinə qovuşmasından danışıb. Layihə rəhbəri bildirib ki, silsilə filmlərin hazırlanmasına, xüsusilə işğaldan əvvələ aid olan foto-video arxivin tapılmasına Ağdam sakinləri də yaxından kömək edir, rayonun tarixi mədəni xronikasının yaradılmasında fəal iştirak edirlər. İl yarımdır ATV kanalında yayımlanan və tamaşaçı auditoriyasının müxtəlif təbəqələrinin marağına səbəb olan Ağdam və Mən silsilə verilişinə ölkə xaricində də böyük maraq olduğu, bəzi əcnəbi media orqanlarında bu layihəyə istinadən portret o çerklərin yayımlandığı bildirilir.